Bizim Azərbaycanla apardığımız müzakirələr müvəqqəti xarakter daşımır, daimi sülhün yaradılmasını nəzərdə tutur. Bunu Ermənistanın xarici işlər naziri Ararat Mirzayan Türkiyənin TDT World telekanalına müsahibəsində deyib. O bildirib ki, İrəvan və Bakı arasında sülh sazişi layihəsi ilə bağlı danışıqlar davam edir. Başqa müzakirə platformaları da var. Ölkə liderləri səviyyəsində görüşlər və xarici işlər nazirləri arasında danışıqlar aparılır. Biz bir çox məsələlərdə razılığa gələ bildik, lakin əsas məsələlərdə tərəflərin mövqeləri hələ də fərqlidir, deyə Mirzayan əlavə etdi.